Tarixi abidələrlə zəngin olan Qazaxda məşhur bir təpə var, Gəmiqaya. Eramızdan əvvəl 8-6-cı əsrlərə aid bu abidə bir tərəfdən meşə, digər tərəfdən isə Kür çayla əhatə olunub. Elə Dəli Kür filminin çox epizodlar da məhz burada çəkilib. Yaxşısı budur, süjeti izləyək, ətraflı əməkdaşım Cümşüd Bayramlı danışsın. Gəmiqaya təpəsi qədim yaşayış məskənlərinin mövcud olduğu birinci çıxlı kəndində yerləşir. Bir tərəfinin uçurum olduğu Kür çayının sağ sahilində yerləşən bu qayanı soldan Qaralazı meşəsi əhatə edir. Zirvəsi 50 metr olan qaya Kür çayı daşdıqca uçquna məruz qalıb. Gəmiqaya adı isə birinci çıxlı kəndinin qədim sakinlərinin adı ilə bağlıdı. Orada gəmi bağlandığı üçün həmişə gəminin duracaq yeri ora olduğu üçün ona görə o qayaya Cami Qayası adı veriblər ki, hal-hazırda Şıxlı kəndinin bir simvoluna çevrilib bu qaya. Gəmiqaya təpəsinin səthində qədim saxsı qabların parçaları və qırıntılarına təsadüf edilir. Bu ərazidə çoxsaylı qırmızı, sarı və qara rəngli, müxtəlif ölçülü və təsərrüfat təyinatlı gil qablar, küplər mövcud olub. Qabların üzərinə yapma, cızma və çəkmə üsulu ilə naxışlar vurulub. Buradan tapılan əşyalar qayanın erkən dəmir dövrünə, eramızdan əvvəl 8-6-cı əsrlərə aid olduğunu deməyə əsas verir. Sakinlərin sözlərinə görə Gəmiqayada sistematik arxeoloji qazıntılar aparılmayıb. Bəlkə də burada çox əsrlik tarixi özündə etifa edən bir məskən yerləşir. Bax, oralar üzümlük idi. O üzümlükləri traktor işləyəndə, bax, o gördüyüm o Jiguli maşını boyda küp, kərpişdən hazırlanmış küplər çıxmışdı ki, o da yaqın qədim dövrdə insanlar bundan nəyəsə də istifadə edibler, sağ salamat çıxmışdı, iki dənəsi. Sevə-sevə izlədiyimiz Dəli Kür filminin bir çox epizodları Gəmiqaya yamazında çəkilib. Kənd aşıqları ifalarında, şehirlərində Gəmiqayanı tərif edir. Sağda Gəmiqaya, solda sarı yaldır. Tayız Kür üstündə haykırır maral. Əsrlərin yadigarı olan Gəmiqayanı qoruyub gələcək nəsrlərə ötürmək də bizlərin üzərinə düşən bir borçdur. Cümşüd Bayramlı, Fahir Səmədoğlu, Qazax.